Tək şəxsiyyət vəsiqəsi ilə hazır daxili kreditdə qanuni otaqlı mənzil əldə etmək istəyirsinizsə, bu videonun sonuna qədər izləyin. Salam dəyərli izləyicilər. Biz hal-hazırda Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi Jasmin Park yaşayış kompleksindəyik. Qeyd edim ki, mənzilimiz 16 mərtəbənin 14-cü mərtəbəsindədir. Qanuni üç otaqlı və sahəsi 127 kvadrat metrdir. Premium təmirdir, şəxsi təmirdir, yəni şirkət təmiri deyil. Hal-hazırda hol hissəsini göstərirəm sizə və üç otaqlının ən geniş və ən gözəl proyektidir. İpoteka şərtlərini videonun sonunda deyəcəm. Videonun sonuna qədər izləyin. Hal-hazırda hol hissəsini göstərirəm sizə. Hol hissəsi hamam sanitar qovşaq və mətbəx istipoldur və ən əsası mənzil tam ideal super təmirlidir və tam əşyalı satılır. Və hol hissəmiz. İndi isə birinci təqdimata başlayaq mənzilimizin qonaq otağından. Mənzilimizin qonaq otağı. Gördüyünüz bütün mebellər qiymətə daxildir. Qonaq otağının ümumi görüntüsü. Qonaq otağının iki pəncərəsi var. Mənzildə ümumilikdə 3 balkon mövcuddur. Və qonaq otağımızı göstərirəm mən sizə və ən əsası mənzilin mən sizə eyvanından panoramasını təqdim eləyəcəm. Mənzilimizin birinci eyvan hissəsi, ümumi görüntüsü və birbaşa əsas yola panoraması var, qarşısı açıqdır. Bu proyekt qanuni üç otaqlının ən gözəl proyektidir. Və mənzilimizin yataq otağını təqdim edirəm sizə. Yataq otağı, bütün otaqların çölə pəncərəsi var. Bir daha qeyd edirəm, mənzil qanuni üç otaqlı mənzildir. Qazı su işığı daimidir, istilik sistemi kombidir və hazır daxili kreditdədir. Yataq otağımız və keçək mənzilimizin ikinci yataq otağına. Uşaq yataq otağı ümumi görüntüsü və tam göstərirəm sizə. Proyekt çox gözəldir və ən əsası burada satılan mənzillərin 95%-nin təmiri şirkət təmiridir, bu lakin şəxsi təmirdir. Buradan da birbaşa balkona çıxışımız var və mənzilimizin hamam sanitar qovşağı birlikdədir. Tək hamam sanitar qovşağı 15 min manat pul xərclənibdir. Və mətbəx hissəmiz. Geniş mətbəx bizi qarşılayır və bahalı mətbəx mebeli mövcuddur. Və mətbəxin ümumi görüntüsü tam göstərirəm sizə. Mətbəximiz. Buradan da birbaşa balkona çıxışımız var və tam sizə göstərirəm. İndi isə məlumatlarını sizə xatırladıram dəyərli izləyicilər. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi Jasmin Park yaşayış kompleksindədir və 16 mərtəbənin 14-cü mərtəbəsindədir. Qanuni 3 otaqlı və sahəsi 127 kvadrat metrdir. Şəxsi təmirdir, super təmir olunub mənzil, tam əşyalı satılır və hazır daxili kreditdədir. Bu mənzilin ilkin ödənişi 152.500 manatdır və 18 il 3 ay ərzində aylıq 1800 manat ödəməklə siz bu mənzilə sahib ola bilərsiniz. İş yeri arayış tələb olunmur. Faizsiz borcu isə 183 min manatdır. Bir daha qeyd edirəm, ilkin ödənişi 152.500 manat və buna sənədləşmə xərci daxildir və faizsiz borc 183 min manat. 18 il 3 ay ərzində aylıq 1800 manat ödəməklə siz bu mənzilə tam əşyalı formada sahib ola bilərsiniz. Mənzilə baxış keçmək üçün öncədən əlaqə saxlayın və mənzili sizə təqdim eləyək. Sağ olun. Videonun sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm sizə.